Yanvar ayında minimum əmək haqqı və minimum əmək pensiyasının məbləği artdıqdan sonra digər sosial müavinət və təqaüdlərin də artacağı gözlənilir. News 24 xəbər verir ki, bəzi təqaüd və müavinətlər birbaşa minimum əmək haqqı və minimum pensiya məbləğindən asılı olaraq dəyişir. Bunu vəfat edən şəxsin yaxınlarına verilən dəfn pulu da aiddir. Yəni vəfat edən təqaüdçünün yaxınlarına əmək pensiyasının minimum məbləğinin 3 misli qədər müavinət verilir. Yanvarda minimum əmək pensiyası 280 manatdan 320 manata qədər artırıldığı üçün vəfat edən pensiyaçının dəfn xərcini üzərinə götürən şəxsə verilən məbləğ 840 manatdan 960 manatadək artıb. Cəmiyyətdə isə vəfat edən şəxsə görə verilən müavinət artdığı halda yeni doğulanlara görə verilən birdəfəlik müavinətin niyə artırılmadığı müzakirə olunur. Məsələ ilə bağlı bizim mediaya danışan Milli Məclisin deputatı Vüqar Bayramov deyib ki, minimum əmək haqqı və minimum pensiyadan asılı olmayan müavinətlərin də artırılacağı gözlənilir. Vəfat edən təqaüdçülərə görə dəfn pulunun artırılması birbaşa minimum pensiyanın artırılması ilə bağlı oldu. Çünki həmin məbləğ minimum pensiyanın 3 misli həcmindədir. Yəni minimum pensiya artan zaman avtomatik olaraq həmin məbləğ də artır. Amma digər müavinətlər minimum əmək haqqı, o cümlədən minimum pensiya ilə bağlı deyil. Bir sıra müavinətlər minimum əmək haqqına bağlıdır. Bəziləri isə birdəfəlik müəyyənləşib.